Prezident İlham Əliyev Əlcəzairdə səfərdədir. Səfər Ərəb Dövlətləri Liqasının 31-ci samitinə ev sahibliyi edən Əlcəzair prezidentinin dəvəti ilə baş tutub. Dövlət başçısı zirvə toplantısında fəxri qonaq statusunda iştirak edir. Səfər çərçivəsində Prezident İlham Əliyev Şəhidlər Abidəsini və Milli Mücahidlər Muzeyini ziyarət edib. Səfərlə bağlı daha ətraflı əməkdaşımız Fikrət Doluxanovun reportajında. Azərbaycan-Əlcəzair münasibətlərində yeni mərhələ. Əlcəzair 4-cü dəfə Ərəb Dövlətləri Liqasının sammitinə ev sahibliyi edir. Əlamətdar gündə dəvət edilən fəxri qonaqlar arasında Azərbaycan Prezidenti İlham Əliyev də var. Əlcəzair Ərəb Dövlətləri Liqasının 31-ci sammitinə ev sahibliyi edir. Sammitin noyabrın 1-i keçirilməsi təsadüfi deyil. Belə ki, məhz noyabrın 1-i Əlcəzairdə Milli Azadlıq Hərəkatı günü kimi qeyd olunur. Əlcəzair 132 il ərzində Fransa işğalından əziyyət çəkib və 132 il ərzində fransalılar 1 milyon 500 min Əlcəzairlini öldürüblər. Sammitin keçirilməsinə sayılı dəqiqələr qalıb. Azərbaycan Prezidenti İlham Əliyev sammitə fəxri qonaq ismində dəvət olunub. Bu dəvət Azərbaycan liderinin beynəlxalq arenada, o cümlədən İslam dünyasında yüksək nüfuzunu bir daha sübut edir. Prezident İlham Əliyevin Əlcəzairə səfərinin paytaxta yerləşən Şəhidlər Abidəsini və Milli Mücahidlər Muzeyini ziyarət etməklə başlaması isə təsadüfi deyildi. Azərbaycan Prezidenti İlham Əliyevin Əlcəzairə rəsmi səfəri məhz Mücahidlər Muzeyindən başladı. Hazırda Prezident muzeyə daxil olur və bu muzeydə saxlanan çoxsaylı eksponatlarla tanış olacaq. Gördüyünüz kimi bir müddət öncə nümayəndə heyəti yuxarıda yerləşən Şəhidlər Abidəsi qarşısına gülçələngi yerləşdirdi. İndi isə Azərbaycan nümayəndə heyəti muzeyə daxil olur. Muzey kolleksiyasının böyük hissəsi ölkənin 1830-1962-ci illərdə Fransa müstəmləkəçiliyinə qarşı apardığı xalq müqavimətinə həsr olunub. Azərbaycan Prezidenti İlham Əliyevin rəsmi səfərinin məhz Mücahidlər Muzeyindən başlaması böyük siyasi mesajdır. İlk növbədə Fransaya və Fransadakı o dairələrə ki, son zamanlar Azərbaycana qarşı bəyanatlarla çıxış edirlər. Onlar unutmamalıdırlar ki, onların tarixinin qara səhifələri var. Sonda Azərbaycan Prezidenti İlham Əliyev muzeyin xatirə kitabına ürək sözlərini yazdı. Stat. Əlcəzair Xalq Demokratik Respublikasına ilk dəfə səfərə gəlməkdən və qardaş Əlcəzair xalqına dərin ehtiramımın ifadəsi olaraq Milli Mücahidlər Muzeyini ziyarət etməkdən şərəf hissi duyuram. Milli Mücahidlər Muzeyində mənə göstərilən səmimi qəbula görə təşəkkürümü bildirir. Əlcəzair xalqının qəhrəmanlıq irsinin əbədiləşdirilməsi işində muzeyin fəaliyyətinə uğurlar arzulayıram.